Azərbaycanda demək olar ki, bir neçə jurnalistlər, sayt rəhbərləri həbsdədir jurnalist fəaliyyətinə görə. Sizcə bu cür davam edərsə, gələcəkdə Azərbaycana qarşı hər hansı bir sanksiyalar və beynəlxalq arenalarda təzyiqlər davam edərsə, yəni ölkədə hansı problemlər gözləyə bilər? Azərbaycan hakimiyyəti təəssüf ki, Azərbaycan cəmiyyətinin, Azərbaycan dövlətinin problemləri barədə düşünmür. Yəni, belə olmasaydı, ölkədə 150-dən çox siyasi məhbus olmazdı. Rusiyanın əhalisi Azərbaycandan dəfələrlə çoxdur və Rusiya dünyanın ən avtoritar ölkələrindən biri sayılır. Rusiyada təxminən 100 siyasi məhbus var. Azərbaycanda isə siyasi məhbusların sayı 150-dən çoxdur. Bugün Azərbaycan siyasi məhbusların sayına görə dünyanın lider dövlətidir. Və təbii ki, bu Azərbaycanın beynəlxalq imicinə ciddi zərbə vurur. Azərbaycanın siyasi münasibətlərinin, iqtisadi münasibətlərinin korlanmasına və Azərbaycan cəmiyyətinin Azərbaycan xalqına ağır zərbə vurması ilə nəticələnir. Ölkədə demokratik inkişafın olması deklarativ olaraq bəyan edilsə də, əslində ölkədə demokratik imkanlar get-gedə məhdudlaşdırılır, demokratiyanın çərçivəsi get-gedə daralır. Təbii ki, beynəlxalq birlik buna biganə qalmır və biganə qalmayacaq. Əslində, elə indiki şəraitdə də bu vəziyyətin olması, deyək ki, Azərbaycana investisiya axınının qarşısını alır, ölkəyə sərmayə qoyuluşunu beynəlxalq şirkətlər, dünya şirkətləri, aparıcı şirkətlər təhlükəli hesab edir və bunun nəticəsidir ki, xarici şirkətlər sürətlə Azərbaycanı tərk edirlər və Azərbaycanda öz fəaliyyətlərini dayandırırlar. Eyni zamanda siyasi baxımdan bu məsələlər Azərbaycana çox ciddi ziyan vurur. O cümlədən Qarabağ probleminin həlli istiqamətində aparılan sülh danışıqlarında Azərbaycanın mövqeyini əsaslı sürətdə zəiflədir. Sanksiyaların tətbiq olunması da istisna deyil. Yəni, günahsız adamların həbsdə saxlanması, söz və ifadə azadlığının boğulması, azad sözə görə, tənqidi fikrinə görə jurnalistlərin, siyasətçilərin, inanclı kəsimin, nümayəndələrinin, vətəndaş cəmiyyəti nümayəndələrinin həbsdə saxlanması təbii ki, Azərbaycana çox böyük zərbədir. Bir tərəfdən bu adamlar haqsız olaraq həbsdə yatır, onlar özləri, onların ailələri ziyan çəkir, əziyyət çəkir, əzab çəkir, onların təmsil etdiyi təşkilatlar problemlərlə üzləşir, çətinliklərlə üzləşir. Ancaq eyni zamanda həm də bütövlükdə bu adamların həbsdə saxlanması ilə Azərbaycan dövlətinə ağır zərbələr dəyir ki, Azərbaycan hakimiyyəti bütün bunları nəzərə almır. Sanksiyaların olması da istisna deyil. Yəqin ki, əgər tezliklə siyasi məhbuslar azadlığa buraxılmasa, Azərbaycana qarşı beynəlxalq birliyinin mövqeyi daha da sərtləşəcək. İllərdir bu sanksiyalar müzakirə mövzusu olsa da hələ ki, həyata keçirmir. Son olaraq İlqar Məmmədov məsələsində də hətta Azərbaycan Avropa Şurasından çıxarılmaq məsələsi gündəmə gəlir. Amma konkret addımlar atılmır. Sizcə səbəb nədir bunun? Konkret addımların atılması uzaqda deyil. Yəni, müəyyən addımlar mən qeyd etdim ki, atılır. Azərbaycan faktiki olaraq təcrid olunmuş vəziyyətdədir. Əslində, heç buna sevinmək də lazım deyil. Çünki Azərbaycanın dövlət olaraq təcrid olunması bütövlükdə Azərbaycan xalqına, Azərbaycan cəmiyyətinə ağır zərbə vurur. Bir çox hallarda beynəlxalq birlik məhz bu amili, bu faktoru nəzərə alır. Bir tərəfdən avtoritar rejim Azərbaycan cəmiyyətini əzir, Azərbaycan cəmiyyətini aclıq, yoxsulluq, fundamental insan hüquq və azadlıqlarından məhrum olmuş bir vəziyyətdə saxlayır. Digər tərəfdən də sanksiyaların tətbiq olunması ilk növbədə yenə də Azərbaycan cəmiyyətinə, Azərbaycan dövlətinə zərbə vurur. Yəni, bunu da düşünənlər var. Ancaq təəssüf ki, hamı bunu düşünsə də Azərbaycan hakimiyyəti bunu düşünmür. Əgər bu proses bu şəkildə davam edərsə, mən istər Amerika Birləşmiş Ştatları tərəfindən, istər Avropa İttifaqı tərəfindən, Avropada mövcud olan beynəlxalq qurumlar tərəfindən Azərbaycana qarşı ən sərt sanksiyaların tətbiq olunacağını istisna etmirəm. Əgər siyasi məhbuslar tezliklə azadlığa buraxılmasa, ölkədə fundamental insan hüquq və azadlıqların təminatı istiqamətində ciddi dəyişikliklər baş verməsə, sanksiyalar qarşılmaz olacaq.